Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərim. Bu gün qış tədarikindən çox dadlı, ləzzətli zoğal döyməci hazırlayacam. Bunun üçün burada 2 kq zoğal götürmüşəm. Zoğalları təmiz-təmiz yuyub, arsözənə əlavə etdim. Suyu tamam süzüldü. İndi isə tumlarını təmizləyəcəm. Bir də onu qeyd etdim ki, zoğal alarkən mütləq çalışın bu cür ətli zoğallar alın, kiçik xırda zoğallardan alıb istifadə etməyin. Birdəki əzilmiş, çox yetişmiş zoğallar olmasın soğal döyməcəyi üçün bizə lazım olan digər ərzaqlar. Yarım dəstə qara reyhan götürmüşəm, bir dəstə ağ reyhan və yarım dəstə də yaşıl təzə nanədən istifadə edəcəm. Tərəvəzlərimizin hamısını təmiz-təmiz yuymuşam və burada bir başda sarımsaq var. Bir baş ə, sarımsaqdan istifadə edəcəm. Təmizləmişəm sarımsaqlarımızı. Turşular üçün nəzərdə tutulandır yodsuz turşu duzu, şəkər tozu və 70%li esensdən istifadə edəcəm. İndi ilk olaraq biz keçirik zoğalların tumlarını çıxartmağa. Baxın, bunun üçün zoğalı əlinizdə bir az belə yumşaltmağa çalışın. İki barmağınızın altında zoğalı biraz yumşaldırsaz, yumşaldıqda çox rahatlıqla baxın, gördünüz kimi bucurlar tumlarını təmizləmək olur. Bir də zoğalı alarkən bu cür ətli zoğallardan aldıqda çalışın ki, Ə, çox yumşalmış, tam belə yetişmiş, ə, əzilmiş zoğallar olmasın. Çünki onu təmizləmək biraz çətin olur. Ə, i̇ndi onu da sizlərə burada göstərəcəyəm. Baxın, mənim aldığım zoğalların içərisində eləsi var ki, çox qaradır. Biraz içərisində az da olsa yumşaqlar var. Baxın, gördüyünüz kimi bu çox görürsüz qaradır, biraz artıq yetişib. Ə, düzdür, təmizləmək olur, amma ki, baxın görürsüz, tumunu çıxartdıqda biraz sanki zoğalın elə bil ki ləti də, yəni içərisinin bu həlmi tumun üzərində çox qalır. Yəni israfa çox gedir. Ona görə çalışın biraz açıq rəngli zoğal alın, düzdür, etli zoğalları alın, qəşəng olsun, dadlı olsun döyməciniz, amma biraz rəngi açıq olan zoğallardan alın. Yəni israfa getməkni istəmirsinizsə, baxın görürsüz bu çox yetişib. Ona görə görürsüz tumun təmizləyəndə həm üzərinin bu qabığı biraz əzilir, çünki çox yumşaqdır. Bir də ki, içərisinin bu həlmi qalır tumun üzərində. İsrafa getmiş olur. Ona görə mütləq biraz açıq rəngdə zoğaldan alıb istifadə edin. Hamsını təmizlədim gördüyünüz kimi. Baxın, burada yenə sizlərə göstərəm. Baxın, bu biraz açıq rəngli olan, biraz bəlk soğaldı. Çox rahatlıqla tumun çıxarmaq olar, amma çox yumşaq olan zoğala baxın. Görürsüz, üzərinin belə ki qabığı qalır, içərisinə demək olar ki, o ətli hissəsi tumun üzərində qalır. Baxın, tumları da burada göstərirəm. Burada da görmüş olursuz. Və tumları qoyuruq bir kənarda qalsın. İndi keçirik biz tərəvəzlərimizi doğrayıb hazırlatmaya. Burada bir baş sarımsaq götürmüşəm. Sarımsaqları xırda-xırda doğrayıram. Sarımsaqlarımızı ilk öncə biraz belə falfal, nazik nazik doğradım. Daha sonra sıxır-sıxır da doğrayıb bunu da əlavə edirəm zoğalların üzərinə. Sonra keçirəm göyərtlərimizi doğramağa. Burada mən yarım dəstə nanə götürmüşəm. Göyərtlərin də alarkən dəstələrinə baxın. Burada e, mənim aldığım nanə çox iri dəstə idi. Ona görə mən yarısını istifadə etdim. Amma kiçik dəstə olsa elə bir dəstə nanədən də istifadə edə bilərsiniz. Nanələrin də bilirsiniz ki, bu kötü hissəsi, alt hissəsi, çubuqlar biraz qalın olur. Ona görə mən həmin hissələri kəsib çıxardıram və demək olar ki, yarpaqlarını doğrayıram. Eynilə həm qara reyhanı da, həm ağ reyhanı da. Bunları da doğrayarkən alt hissələrinin, bu çubuq hissələrini biraz kəsib atıram, daha sonra isə onları da doğrayıb əlavə edirəm zoğalın üzərinə hazırladığım bu zoğal döyməcini siz qışda həm xəmir xörəklərinin yanında, həm qızartmaların yanında nuş edə bilərsiniz. Həm çox dadlı alınır, həm də turş məzə dadı olduğu üçün ən əsası da təziliyi yüksək olanlar üçün çox xeyirlidir. Nə qədər ki bazarlarda zoğal var, zoğal yəni sezonu bitməyib. Alın sizlər də hazırlayın. Çox gözəl alınır. Görəndiniz ki, baxın, qoytlarımızı da doğrayıb üzərinə əlavə etdik. İndi üzərinə bir xorə qaşığı dolu pendir və turşu duzu yodsuz turşu duzu əlavə edirik. Bir xorə qaşığı şəkər tozu əlavə edirik və bunları yaxşı-yaxşı qarışdırırıq. Qarışdırarkən mütləq yaxşaca qarışdırın ki, şəkər tozu da, duzlu, güyərtlər, sarmsaq, hamısı yaxşı qarışsın. Yaxşıcıca qarışdırdıqdan sonra üzərinə bir qapaq örtürəm, ev temperaturunda, saata baxıram 1 saat bunu bucbur saxlayıram. 1 saat saxlayıram ki, meyvələr öz ə, suyunu çıxarsın, mütləq öz suyu bir qədər çıxmalıdı. Daha sonra isə gördünüz kimi kiçik bankalar götürmüşəm. Bankalarımızı sterilizə etməmişəm, çünki qaynadacam, yəni sterilizə olunacaq bu qaynar suyun içərisində. Amma bunları sodalı su ilə bankalarımıza yumuşam təmizləmiz. E, sodalı su ilə bunları yuduqdan sonra bankalarımızın içərisi qup quru olmalıdır. Quruladıqdan sonra baxın döyməci mən üzərindən basaraq bankamıza dolu dolu yığıram. Çünki bişərkəndə biraz alt hissəyə çökməsin, bankamız yarı olmasın deyə e, qaşığın alt hissəsi ilə gördünüz kimi basaraq bankamızı tam doldururam. Və onda qeyd etdim ki, bu reseptlə 2 kq zoğaldan məndə gördünüz banka ilə 2 banka demək döymək alındı. Əgər biraz çox hazırlamaq istəsənsiz, onda ərzaqların miqdarını 2 dəfə, 3 dəfə artıra bilərsiniz. İki bankamı dolu dolu üzərini basaraq doldurduqdan sonra hardasa 3-4 xoruya qaşığı artıq məndə, döyməcidən artıq qaldı. Onu da bir kiçik bankanın içərinə əlavə etdim və soyuducuma qoydum, qaynatmadım onu. Elə bucür uşaqlar nuşettilər və tuşmazə çox gözəl bir dadı var. Bankalarımızı doldurduqdan sonra ə bir qazan götürürük, qazan içərisinə parça və ya bir çay dəsmalı atmaq lazımdır ki, bankalar partlamasın. Bankaları içərisinə yerləşdiririk. İçərisinə də soyuqsu əlavə edirik. Çünki bankalar özü soyuq olduğu üçün soyuqsu əlavə edirik. Qaynar su əlavə etsək partlaya bilər. Və hər bankamıza yarım çay qaşığı duz və yarım çay qaşığı da şəkər tozu əlavə edirəm. Şəkər tozunu istəsənsiz bir çay qaşığı da əlavə edə bilərsiniz ədemək. Hər bankaya yenə yarım çay qaşığı duz, yarım çay qaşığı şəkər tozu əlavə etdim. Qapaqları da yüngüldcə üzərinə ə, qoyuram və qazanın suyu gördünüz kimi pıt-pıt qaynamağa düşdükdən sonra saata baxırıq. Tam 30 dəqiqə müddətində ocağın orta atəşində. Yəni qaynamağa düşdükdən sonra ocağı mən orta atəşə gətirirəm. 30 dəqiqə qaynadıb götürürəm. Qazanın qarşısından götürdüydə baxın qapağını açıb görəcəksiz ki, meyvələr biraz üstə qalxıb. Bu da təbidir. Qaynaya-qaynaya meyvələr biraz belə üstə qalxır kənarlarda boşluq yaranır. Ona görə bıçaq vasitəsilə gördünüz kimi bucur kənarlardan ortaya doğru biraz bucur mən etdiyim kimi edirsiniz və meyvələr və tərəvəzlər bir qədər aşağı çökür. Daha sonra isə çay qaşığının ucunda çox az, yəni çay qaşığım ucunda, yarım çay qaşığından da az 70%li essens əlavə edirəm hər bankanın içərinə. Və soyumadan dərhal qapaqlarını möhkəm bağlayıram. Qapaqlarını bağlamamışdan da öncə baxın, bankanın kənar hissələrini mütləq təmiz salfet ilə yaxşıca silmək lazımdır ki, qapaqları bağlayarkən möhkəm bağlansın. Və beləcə bankalarımızın qapaqlarını maşınkayla bağlayırıq. Qapaqları möhkəm bağladıqdan sonra mütləq yaxşı bağlanmağına əmin olun. Bankanı əyirik kənar səllərindən bir-kədər yoxlayırıq ki, yaxşı bağlanıb yoxsa yox. Hər də bankalarımızı 2-3 dəfə yüngülcə belə aşağı-yuxarı tərpədirik ki, içərisinə əlavə etdiyimiz essensiya bankanın üzərində qalmasın, hər tərəfinə yayılsın. Bankalarımızı tərk çeviririk və üzərini bir adeyalla örtürük, bir gecə saxlayırıq. Tam soyuduqdan sonra isə artıq sərin yerdə qışa saxlaya bilərik artıq səhərində gördünüz kimi döyməcin rəngi də çox gözəl qıpqırmızı alınıb. Mütləq sizlər də hazırlayın. Sonda isə zəhmətə dəyər verib, videonu bəyənmədən keçməyin. Sağ olun, görüşənədək.